izleyen herkese salam olsun. Nohudlu, toyuqlu bir plov olacaq. Bir hissəsi kəsmikli, bir hissəsi isə kakaolu bir xəmirdən hazırlayacağım keks olacaq. Gözünüz bizdə olsun, efirimizi qaçırmayın. Bütün bunlar birazdan Space'də. Bizi izləyən hər kəsə salam olsun. Bugün yenə dadlı nahar öz ambulasında bol enerji ilə efirdədir. Bugün yenə mən Zula sizin üçün qəşəng reseplər tapmışam, gətirmişəm, bişirəcəm, düşürəcəm və sizin üçün də növbəti gün üçün artıq ideya olacaq ki, nələr hazırlaya bilərsiniz, hansı şirniyyat hazırlaya bilərsiniz. Həmişə olduğu kimi mən rahat, asan, praktik resiplərdən yana olduğumdan bugün yenə sadə reseplər paylaşacağım ki, evdə hamınız rahatlıqla hazırlaya biləsiniz. Evdə olan ingredientlərdən, rahatlıqla tapa biləcəyiniz ingredientlərdən reseplər çalışıram ki, bu efirdə paylaşım. Həmçinin müxtəlif dadları kəşf etmək istəyənlər, ağız dadını bir azca da olsun dəyişmək istəyənlər, bir-iki ingredientlə, toxunuşla reseptini fərqli formaya gətirir deyirsinizsə, bizim efir tam olaraq sizin üçündür. Çünki hamımızın bildiyi standart dadları bir-iki toxunuşla fərqli dada çeviririk, daha gözəl, daha özəl olur. Bugün hansı reseptləri paylaşacağım, nələr bişirəcəm, nələr. Birinci reseptimiz burada noxuddan da aydın olduğu kimi noxudlu bir resept olacaq. Noxudlu bir düyü hazırlayacağım. Ancaq bu düyü bizim indi qış yarmarkalarda da yəqin tez-tez rast gəlirsiniz. Noxudlu, toyuqlu bir plov olacaq. Bu plovu fərqli üsulla bişirəcəm biraz. Bizim hamımızın bildiyi düyünü dəmliyim, süzüm, dəmə qoyum o formada olmayacaq, daha fərqlidir və bir qədər əlbəttə ki, dadı da fərqli olacaq. Ona görə gözünüz bizdə olsun, efirimizi qaçırmayın, çünki əla, noxudlu, toyuqlu bir plov hazırlayacağım bu efirdə. Və əlbəttə ki, ikinci reseptimiz bir şirniyyat resepti olacaq, keks resepti paylaşacağım, ancaq bu keks resepti kəsmiklə daha da dadlanacaq. Bir hissəsi kəsmikli, bir hissəsi isə kakaolu bir xəmirdən hazırlayacağım. Qarışıq bir keks olacaq. Hazırlaması da əlbəttə ki, çox rahat, sadə olacaq. Son zamanlar bu məşhur bir reseptdir. Hamı paylaşır tez-tez. Fikirləşdim ki, niyə də Zula paylaşmasın efirdə? Bilməyənlər üçün buradan rahat şəkildə, vizual şəkildə hazırlanma qaydasını göstərim. Birinci reseptin hazırlama qaydasına keçmək istəyirəm. Nələr lazımdır bizim üçün? Noxud lazımdır, ancaq noxudlu reseplərdə ümumiyyətcə hazırlanmamışdan öncə, məsələn, düşünürsünüz ki, sabah noxudlu bir yemək hazırlayacağım. O zaman noxudu axşamdan bir stəkan suda və yaxud üzərini tam tutacaq şəkildə suda saxlayırsınız axşamdan və növbəti gün və qaynadaraq pişirirsiniz, yeməyin içinə ataraq mı, fərqli formalarda indi reseptdən asılıdır əlbəttə ki bu. Bizim yeməyimizdə noxudu axşamdan isladırsınız, səhər durub onu bişirirsiniz, qabığından təmizləyirsiniz, tərtəmiz olur, daha sonra reseptdə düyü də istifadə edə bilirsiniz. Noxudlu yəni reseplərin bir yəni çətin tərəfi sadəcə burada biraz gözləməkdir və axşamdan artıq bütün planlamanı etməkdir ki, mən sabah noxudlu, lobyalı və s. bu tipli paxlallardan bir resept hazırlayacağım. O zaman axşamdan suda gözlətsəniz daha yaxşı olar. Daha sonra bizə lazımdır toyuq əti, toyuq filesi. Ancaq bu reseptdə siz tək toyuq filesini yox, but hissəsini istifadə edəcəksiniz, sümüklü hissəni. Niyə sümüklü hissəni qeyd edirəm? Bizim efirin müddətini nəzərə alaraq, mən burada bulyonun hazırlanması və s. o tipli mərhələni göstərmədim. Fikirləşdim ki, toyuq filesindən hazırlayım, sadə şəkildə didilmiş. Sadəcə, toyuq filesinin əvəzinə toyuq budu da istifadə edib, toyuq budunu öncədən qaynadırsınız, ancaq sümüklü hissi olduğu üçün onun bulyonunu, suyunu atmırsınız və həmin bulyonu da elə düyüdə istifadə edə bilərsiniz. Mən sadə şəkildə toyuq filesini istifadə etdiyim üçün qaynatdım, suyunu bir dəfə atdım, ikinci dəfə qaynatdım, təmiz şəkildə bu formada istifadə edəcəm. Toyuq bulyonlu, daha bol vitaminli, uşağım üçün hazırlayıram, vitamini bol olsun deyirsinizsə, bulyonlu hazırlasaz, əslində bir növ dadı, bir pillə daha gözəl ola bilər. Və əlbəttə ki, plovda nə olacaq?
düyü. Biz burada bugün istifadə edəcəyimiz düyü bizim yerli istehsal olan Haşimi düyüsüdür. Astara'da istehsal olunur. Bizim yerli markadır, brenddir. Alanlar yəqin ki dadını bilir, razı qalır. Bu efirdə də mən tez-tez bu düyünü dəmləmişəm, bişirmişəm. Ətri bütün studiyayı bürüyür. Alıb razı qalacağınızdan əminəm. Həqiqətən çox dadlı düyüdür və yerli əlbəttə ki brendlərimizə dəstək olmaq çox yaxşı olar ki, yerli istehsala dəstək olaq. Bu bir növ ölkə daxili belə deyim iqtisadiyyatında irəli getməsinə, hər kəsin iş tapmasına, işsizliyin aradan qalxmasına bir növ təkandır. Belə və onu da qeyd edeyim ki, bu reseptdə siz öncədən düyünü tam yuyaraq suda isladıb da saxlaya bilərsiniz. Bu nəyə görədir? Düyünü yaxşı-yaxşı yuyuruq, nişastasından tamamilə təmizlənsin. Nişastalı olduğu təqdirdə o zaman düyü biraz yapışa bilər, yapışa-yapışa ola bilər. Ona görə qəşəng yuyursunuz, təmizləyirsiniz, suda isladırsınız ki, nişastasından təmizlənsin və düyü də yaxşı-yaxşı dəndən bişsin. Ancaq bəzi əlbəttə ki düyülər var ki, onları məsələn burada bir risotto düyüsü hazırlamışdım. Risotto da arborio düyüsüdür. Məsələn o düyünü qətiyyən məsləhət görmürlər, yumamalısınız. Onun nişastası özündə qalmalıdır. Əksinə nişastasını verə-verə tamamilə bişib başqa formada, kremsi belə deyim, formada düyü bişməlidir. Bizim düyülər aid deyil. Bizim düyüləri qəşəng-qəşəng yuyursunuz, nişastasını təmizləyirsiniz, dəndən rahat bişir. Bu düyünün özəlliyi hazırlayacağım reseptdə fərqliliyi ondan ibarətdir ki, burada süzmüsür. Və qeyd edeyim ki, bu noxudlu, toyuqlu düyümüzdə bizim bişirdiyimiz, məsələn, şapulov kimi düyü dəndən qalsın, tam o effekti almırıq. Çünki burada düyünü yağda mən biraz, kərə yağında qovuracağım. Amma ilk öncə mən istəyirəm, bu tavanı kənara yerləşdirək, istəyirəm düyünü yaxşı-yaxşı suyunu süzüm, təmizlənsin. Daha sonra kərə yağını əlavə eləyib, onu qovurum. Aş süzənlə təmiz sudan keçirim. Birazca da qalsın elə burada. Suyunu tamamilə açsın. Mən isə burada birazca bir xörək qaşığı kərə yağını götürürsüz tavada. Çox böyük bir qazan da olmasın. Mənim istifadə edəcəyim ölçü təxminən 1-2 stəkan, 1 stəkan yarım ölçüsündə düyüdür. 1 stəkan noxud istifadə edəcəm və 1 ədəd toyuq filesi. Ona görə qazanın ölçüsünü böyük götürmürəm. Burada düyünü öncə kərə yağında birazca qovuracağım. Qovurduqdan sonra toyuq əlavə edirəm və bir dəqiqə mən önlüyümü gec olmamış geyinim. Kərə yağında düyünü qovururuq. Üzərinə toyuğu da mən suda düyünü bişirdikdə toyuğu da əlavə edirəm. Çünki toyuğun dadı, bulyonu deyim, yəni suya tamamilə tamı keçsə daha gözəl olar. Ona görə ən sonda yox. Bəzən çünki nəyə görə deyirəm? Bəzən toyuğu kənarda, bu tipli reseptdə, toyuğu kənarda hazırlayırlar, qaynadırlar soyutmasını və didirlər sadəcə düyünü hazırladıqdan sonra necə olur? Bir qabın alt hissəsinə didilmiş toyuq əlavə olunur, üzərinə düyü və sonra qab tərs çevrilir, üst hissədə toyuq qalır. Ancaq mən daha çox sevirəm düyü ilə birlikdə toyuq yaxşı-yaxşı bişəndə ki, düyüyə toyuğun dadı keçsin. O ən yaxşıdır. Düzdür, görüntü olaraq əlbəttə ki, digər qeyd elədiyim üsul, yəni süfrəyə verirsiniz, üzərində toyuq qatı, alt hissədə düyü, noxudla qəşəng görünür. Razıyam, amma hər şeydə gözəllik deyil, yəni. Ona görə bu formada da etsəz, həm işiniz rahatlaşacaq. Həm də dadı qəşəng olacaq. Qabda olan artıq düyünü də əlavə edin. Biz öyrənmişik düyü, aşqara, biraz ağır, yağlı, çox rahat, sadə. Hətta
diyetik belə yani yemek yedə bilər. Çoxunuz bəyənəcəksiniz. Noxudlu plov qəşəng olur. Həqiqətən. İndi kərə yağını bu bütün düyüyə yedirdə qəşəng qovururam birazca. Üstünə istəyirəm duzunu da əlavə edim. Suyuna da əlavə edəcəyik. Və bu tipli çəkmə aşlarda, yəni suyu özünə çəkib bişəcək, dəmlənəcək. Duz normasına biraz diqqət eləməniz daha yaxşı olar. Yəni süzdükdə aşı çox duzu tökə bilərsiniz. Su tamamilə duzlu olmalıdır ki, aşın dadı, duzu yerində olsun. Ancaq burada biraz duz əlavə edərkən bir qədər daha ehtiyatlı, daha az istifadə etməyiniz məsləhətlidir ki, çox duzlu alınmasın. Ümumiyyətlə yeməyin, mən öz bilmirəm, pişirdiyim üsuna yeməyin çox duzlu olmasındansa az duzlu olması daha yaxşıdır. Yəni ən sonda istəyən əlavə duzunu dökə bilər. Və nə qədər duzsuz öyrəşdirsək, damaq tadımızı, bir o qədər də sağlamlığımıza xeyirdir. Məsələn, uşaqlara bir yaşdan sonra duz əlavə olunması vacibdir. Bir yaşdan sonra. Uşaqların əlavə qidası başlayır 6 ayından. 6 ayından mən, yəni qızıma, öz təcrübəmdən danışım analar üçün, yəni duz əlavə etmirdim yeməklərinə. Çox az bəzən olurdu, məsələn, kartof püresi və kabakı birgə yemək bişirirdim. Fikirləşdim ki, bu çox dadsız bir yeməkdir. Yəni uşaq da insandır, normal yemək yeməlidir, ağızdadır, formalaşmalıdır. Bir az, çox az duz əlavə edirdim. Amma bir yaşından sonra artıq yeməklərinə duz vacibdir. İndiyənə kimi qızımın 3 yaşı var və yeməklərinə duzu az istifadə edirəm. Və onun yeməyinin dadına baxanlar deyir ki, duzu azdır burada. Deyirəm çünki bu uşaq üçün hazırlanıb. Mən uşağı indidən duza davamlı şəkildə öyrəşdirsəm, damaq dadı hər dəfə duzu daha çox istəyəcək, daha çox istəyəcək və müəyyən yaşa gəldikdə artıq yeməyin dadına baxmamış duz səpənlərdən olacaq. O heç yaxşı bir hal deyil. Ona görə elə bu tipli vərdişlər daha yaxşıdır. Uşaqlara da vaxtında qazandırmaq. Düyü birazca qovruldu yağda. Daha sonra mən bura noxud əlavə edirəm. Noxud axşamdan suda isladıb, səhər bişib qaynatmışıq. Bişib, yəni ki, düyü, noxud birlikdə yaxşı-yaxşı kərə yağında qovururam. Niyə qarışdırıram davamlı şəkildə? İstəyirəm o kərə yağı hər tərəfə qəşəng yayılsın, ətri hiss olunsun yeməkdə. Amma çox az istifadə etdim, çox yağlı da olmayacaq. Və düyünün üzərini tam tutacaq şəkildə su əlavə edirəm və qapağını bağlamıram. Daha sonra toyuğu hissəyə keçəcəm. Toyuğu kəsəcəm. Daha sonra didilmiş formada düyüyə əlavə edəcəm. Daha sonra isə irəliki növbəti dəqiqələrdə görəcəksiniz. Belə, çox su əlavə etmirəm. Və bu sizin düyünün növündən də asılıdır ki, hansı düyü istifadə edirsiniz, necə olacaq, çox tez bişəndimi. Ona görə suyunu, ümumiyyətlə, düyü bişirərkən çox suyunu bol tökməyə tələsməyin. Sırf bu tiplə əgər düyünü bu qayda ilə bişirirsinizsə, süzülmüş formada olarkən problem yoxdur. Əksinə daha çox fikirləşirik ki, suyu bol olsun, rahat geniş qabda bişsin, bir-birinə yapışmasın və o formada rahat-rahat bişirək. Ancaq bu çəkmə aşdı, suyu özünə çəkdiyi üçün burada çalışın, suyunu çox tökməyin ki, sizdə daha sonra o artıq suyu süzüm, boşaldım, elə bir problemlər yaşamayasınız. Öncədən, belə deyim, planlanmış şəkildə etsəz, az şəkildə. O zaman daha rahat olacaqsınız. Deməli, burada indi suyu əlavə etdim. Düyü, noxud birlikdə bişəcəklər. Duzunu hələ əlavə etməmişəm. Duzu sadəcə düyünü qovurduqda əlavə etdim ki, duzu biraz keçsin düyüyə. İndi toyuğu mən burada. Bunu uzun-uzun didə də bilərsiniz. Necə istəyirsiniz? Normalda bu toyuq ətini uzun formada əllə didilmiş qaydada əlavə edirlər. Mən kiçik-kiçik doğramağın tərəfdarı oldum. Yəni uzun-uzun alanda biraz görüntü gözəl olmaya bilər. Kiçik-kiçik doğranmış şəkildə əlavə edəcəm. Duzunu, istiotunu da elə buradaca toyuğun əlavə edib vuracam düyünün üzərinə.
Yəqin ki, bu resepti çox eşitmişsiniz. Və hal-hazırda da bizdə yeni il şənliyi ilə bağlı şəhərdə yarmarkalar olur. Çox, belə deyim, bu bir növ götür, ye, yəni takeaway bir yemək sayılır. Onu hazırlayacaqsınız. Hətta, belə deyim, pikniklərinizdə soyuq şəkildə belə çox dadlı bir plovdur. Uşaqlarınızın məktəbli çantasına qoya bilərsiniz. Özünüz işə gedərkən nahar üçün, məsələn, bu düyünü hazırlayıb çox rahat nahardan nuş edə bilərsiniz. Yanına 1-2 dənə salat hazırlayırsınız, olur əla bir yemək. Mən hissə-hissə toyuğu bu arada, sözümü yarım çıxıb davam edəcəm oradan. Burada toyuğu doğradıqca kiçik-kiçik əlavə edirəm düyünün üzərinə ki, bu toyuğun ətri, dadı suya keçsin. Suyu da çox tökməmişəm. Çünki astara düyüsü çox gec bişən düyülərdən deyil, kiçik-kiçik olan düyülərdəndir. Ona diqqət edə bilərsiniz. Hə, bu indi hazırladığım bu resept çox məşhur əslində türklərin fast food yeməklərindən biridir. Onlarda küçələrdə, çox yerlərdə olur. Necə deyirlər ona? Toyuq pilav belə bir adı var. Toyuq pilav, amma noxudlu olur. Yəni, bizdə də indi hal-hazırda olduğundan fikirləşdim elə. Siz yəqin ki, yarmarkalarda dadına baxmışsınız çoxunuz. Niyə də evdə hazırlamayasınız? Ən gözəli evdədir. Ən gözəl dadı ilə evdə özünüz hazırlayırsınız. Bütün xanımlar öz mətbəxinin şahıdır, şefidir. Evdə də rahat hazırlaya bilərsiniz. Mən baxıram, məsələn, su artıq azdır. Ona görə suyunu, həm də burada qapağı bağlı şəkildə deyil hələ, onu da nəzərə alın. Suyunu əlavə etdim biraz da, rahat-rahat düyü orada bişir. Mən də toyuğu doğradıqca əlavə edib birlikdə qaynadıram. Və bu düyünü biraz da rəngləndirmək üçün mən göyərti istifadə edəcəm. Sadəcə göyərtini ən axırda əlavə edəcəm ki, yaşılığı itməsin. Ümumiyyətcə, tək bu reseptdə yox, bütün demək olar ki, çox reseptdə mən o göyərtinin yaşılığının itməsini heç xoşlamıram. Mən, məsələn, doğruyuram evdə, bir qabda saxlayıram hazır. Gün ərzində, növbəti günə də qalır çox vaxt. Gün ərzində yemək yeyilərkən üzərinə, məsələn, qızımın şorbasını üzərinə əlavə edirəm göyərtini. O yaşıl-yaşıl qalması daha gözəldir, vitamini boldur. Yeməyin vitamini üzərində. Göyərtinin, bəzi yeməklərdə göyərtinin, məsələn, səbzi plov hazırlayarkən, hə, göyərti orada ölməlidir, onun o ətri, ətə qarışmalıdır, göyərtiyə, düyüyə keçməlidir. Bəzi reseplərdə, hə, öldürməlisiniz, göyərtinin rəngi getməlidir, çox pişirməlisiniz. Ancaq belə, belə deyim, rahat, şorba reseplərində, çoxsunda doğğanı çıxıram buradan, doğğada da əslində ən sonda əlavə edə bilərsiniz. Sadəcə doğğanın indi bir müddət qaldıqdan sonra artıq göyərtinin rəngi onsuz da itir. Toyuq, mən bir ədəd toyuq filisi istifadə elədim. Toyuğun istənilən hissəsi ola bilər burada, qaynadacaqsınız. Hansı hissəsini çox sevirsinizsə və həmin hissənin də bulyonu. Tək toyuq yox, hətta malatindən də ola bilər. Malatini qaynadırsınız. Daha sonra qaynadılmış malatinin suyunu, bulyonunu atmırsınız. Əti didirsiniz, malati tikələrini didirsiniz, toyuq əvəzinə əlavə edirsiniz. Oldu, məsələn, ətli bir plov. Düyünün suyuna duzunu əlavə edib qarışdırıram. Əgər görsəniz ki, su çəkilib, yağı azdır biraz, soyuq kəri yağını ilə dilimlənmiş formada plovun üzərinə ən sonda qoyacaq və daha sonra biraz da dəmdə qalacaq, suyu çəkildikdən sonra, amma onun üçün biraz gözləməliyik. Və bu qədər sadə olacaq sizin üçün qəşəng bir nahar yeməyi. Ən sonda burada gördüyünüz kimi şüyüd var. Şüyüdü də yeməklərimizdən əksik etmirik. Ancaq bəzi xanımlar indi şüyüd sevməyənlər deyəcək, nə qədər şüyüd olar. Şüyüdün əvəzinə istədiyiniz göyərti də istifadə edə bilərsiniz, fərq etməz. Bu sizin istəyinizdən, zövqünüzdən, damaq dadınızdan asılıdır. Mən burada plovun rənginin ağ olmasına yanayam, yəni rəngini itirməsin. Ona görə məsələn sarı kök istifadə etmədim. Amma istəyirsinizsə birazca sarı kök də əlavə edib qarışdıra bilərsiniz. O zaman düyü rəngini dəyişəcək. Biraz sarıya çalacaq, yenə də dadlı olacaq. Və yaxud da başqa bir ədviyyat istəyirsiniz, onu əlavə edə bilərsiniz. Bu sizin zövqünüzdən asılıdır. Mən sadəcə biraz yeməyi yaşıllaşdırmaq üçün plovumuza şüyüd əlavə edəcəm.
və qarışdıracağım ən sonda. Dəmə qoyduqda göyərti ilə birlikdə qalacaq. Şüyüdü xırda-xırda doğrayıb plova əlavə edəcəm. Şüyüdlü plovlar xüsusi dadlı olur. Xatırlayırsınızsa efirdə bir dəfə bu Qarabağ zonasına aid olan bir şüyüdlü plov dəmləmişdim, yumurtalı. Mən məsələn çox sevdiyim bir yeməklərdəndir. Tez-tez anam da hazırlayır. Ona görə mənə doğma olan bir daddır. Şüyüdlü plov hazırlamışdım və o resept tamamilə şüyüddən ibarət olduğu üçün, yəni şüyüdü bol olduğu üçün şüyüdün ətri xüsusi hiss olunur. Mən burada şüyüdü çox bol etmirəm. Çünki şüyüdün dadı bəzi reseptlərdə, yəni arxa planda qalmalıdır. Burada ön planda olan noxuddur, toyuqdur, düyüdür. Yəni adı üstündə. Mən sadəcə belə deyim, yeməyi rəngləndirirəm, daha vitaminləndirmək üçün. Mən belə bir sözüm var, tez-tez işlədirəm Instagramda. Yeməklərimizi ən sonda yaşıllaşdıraq. Ətrafımızı da yaşıllaşdıraq, yeməklərimizi ən sonda yaşıllaşdıraq. Bu bizim xeyrimizədir. Çünki bir gün ərzində nə qədər çox biz göyərti qəbul edə bilirik? Heç bir şey. Demək olar ki, yox. Düşünün bir. Məsələn, salatda ən azından üzərinə biraz səpirik. Salatla birlikdə qəbul edə bilirik. Yayda xüsusilə. Ona görə çalışıram, ən sonda mən salatın üzərinə səpirəm. Tez-tez mənim soyuducuda hazır doğranmış göyərtilər. Yeməyin üstünə səpdiniz, toyuq qızartdınız, üstünə səpdiniz. Dolmanın belə üzərinə göyərti səpirsiniz, olur qəşəng, bol vitaminli bir yemək. Mən indi düyünün vəziyyətinə baxıram. Suyu var, amma düyü, görsünüz necə düyü şişib artıq qazanın tam üstünü tutub. Mən indi bir dənə düyünün. Demək olar ki, düyü bişib, duzu azdır. Ona görə duz əlavə edib qarışdıracağım. Qapağını açıq qoyuram artıq ki, düyü çox bişməsin. Suyu tam çəkilənə qədər bişəcək. Sonra artıq soyuq kərə yağı ilə birazca dəmdə qoyacağım, qalacaq. Olacaq qəşəng, noxudlu, toyuqlu bir plov. Rahat-rahat da qarışdıra bilərsiniz, heç bir əzilmə olmur. Birazca gözləyək bunu. Biz o zamana qədər reklamlara ayrılaq. Reklamlardan qayıtdıqdan sonra bizim artıq düyünün də suyu çəkiləcək və ən sonuncu etabı edib növbəti reseptimizə keçəcəyik. Sizə Astara düyüdən danışmaq istəyirəm. Astara düyü yerli məhsulumuzdur. Hal-hazırda əlimdə gördüyünüz isə Astara düyünün Haşimi növüdür. Astara düyü süfrələrinizin şahına çevriləcək. Tamamilə yerli məhsuldur. Dadı isə, qoxusu isə həqiqətən möhtəşəmdir. Alıb razı qalacağınıza əminəm. Astara düyü təbiətdən süfrənizə. Reklamlardan qayıtdıq, bizim isə artıq plovumuzun suyu tamamilə çəkildi. Buradan istəyirəm, yaxından çəkə bilərsiniz. Baxın, belə quru formada olur. Birazca gözləyirsiniz, səbr edirsiniz. Düyü tam bişənə qədər suyunu da çox tökmürsünüz. Və beləcə suyu çəkilir, içərisi toyuqlu, noxudlu bir plov alınır. İndi mən bunu birazca dəmdə istəyirəm qalsın. Üzərinə qazın dərəcəsini azaltdım. Üzərinə soyuq kərə yağı dilimləri əlavə edəcəm. Göyərtini isə doğradım, kənara yerləşdirdim. Yeməyi servis edərkən üzərinə səpəcəm. Biraz nazik bir dilim plovun üzərinə əlavə edirəm. Efirimizə yeni qoşulanlar üçün qeyd edeyim ki, biz məşhur toyuqlu, noxudlu bir plov hazırladıq. Efirimizi qaçırmışsınızsa, efirimizə indi qoşulmuşsunuzsa, efirdən sonra keçid edirsiniz YouTube kanalımıza. Oradan bizim efirimizin təkrarını yenidən izləyirsiniz. Hər şey aydın şəkildə orada görəcəksiniz. Plovun hazırlanma qaydası çox rahat, sadə bir plovdur. Mən indi üzərini bir mətbəx salfeti ilə, yəni çay dəsmalı da olar, fərq etməz. Üzərini belə bağlayıram. Çox yox, 1-2 dəqiqə. Yox, 1-2 dəqiqə az oldu. 7 dəqiqə bu formada dəmdə qalacaq. Ancaq istəyirsinizsə, bu plovu biraz, məsələn, kartoflu hazırlamaq, o zaman süzüb dəmdə saxlayarkən qazanın dibinə kartof dilimləri də doğraya bilərsiniz. Kartof da çox yaraşır bu arada bu plova. Kənarda da qızardıb üzərinə əlavə edə bilərsiniz, nazik-nazik. Sadəcə dəmdə toyuqla, kartof bu plovla birlikdə olduqda
o qızarması, nar kimi qızarır, çox qəşəng olur. İçərisi çox yumuşaq, üstü isə xırçıltılı olur. O formada olsa, əminəm ki, elə daha çox bəyənəcəksiniz, elə hazırlaya bilərsiniz. Həm daha doyumcul olur, həm bol olur, həm də dadı həqiqətən çox qəşəng olur. Belə, mən indi buraları birazca səliqəyə salım. Mənim taxtayla işim bitdi. Yerləşdirim bunu bura. Və keçirik ikinci reseptimizə. Birinci reseptimiz hazır olduqdan sonra mən bunu servis eləyəcəm. Göyərtisi də artıq hazırdır. İkinci reseptdə isə vaxt keçmədən keçmək istəyirəm. Nə hazırlayacağım bugün? Kəsmikli bir keks. Ancaq bu kəsmikli keks bizim bundan əvvəl efirlərdə bişirdiyimizdən, hazırladığımızdan deyil. Bu tamamilə fərqlidir. Kəsmikli hissəsi ayrı və kakaol hissəsi isə ayrı bir kəsmikli bir keksdir və çox yumuşaqdır. Əminəm ki, kəsmiyi sevənlər. Ümumiyyətlə, kəsmik şirniyyatlara çox yaraşır. Şirniyyatları daha yüngül edir dadını. Yəni, kəsmik sevənlərin əsil resepti olacaq deyə bilərəm. Bu keks üçün bizə nələr lazımdır? Proses bizdə iki hissədən ibarət olacaq, hazırlanma mərhələsi. Kakaolu hissə keks xəmirini hazırlayacaq və kəsmikli. Keks xəmiri üçün bizə lazımdır, deməli, 3 ədəd, 3, maksimum 4 ədəd yumurtanızın ölçüsündən asılı. Balacaqsa 4 ədəd yumurtada istifadə edə bilərsiniz. 3-4 ədəd yumurta lazımdır. 1 stəkandan biraz az, 2 qaşıq, 3 qaşıq az, çox olmasın, şəkər tozu lazımdır. Çünki kakao əlavə edəcəyik bu hissəyə. Daha sonra qabartma tozu lazımdır, vanil istifadə etməyəcəyik, vanil hissəni biz kəsmikli hissədə əlavə edəcəyik. 100 qram ərinmiş kərə yağı, kərə yağını əridəcəyik. Bu keksdə duru yağ yox, sırf ərinmiş kərə yağı olsa daha gözəl olacaq. Keksə ekstra bir məxməri bir dad qatacaq, yəni yumuşaqlıq qatacaq. Daha sonra və əlbəttə ki, un lazımdır. Un isə 1 stəkan yarım ölçüsündə un əlavə edəcəksiniz. Kakao isə 1-2 xörək qaşığı kakao. Və keçirik kəsmikli hissədə. Kəsmikli hissədə isə bizə lazım olacaq 300-400 qram ölçüsündə paket formanda satılır kəsmiklər, yumuşaq kəsmik. Yağlılığı çox aşağı olmasın ki, quru alınmasın. Meyvəli də olar, meyvəli də istifadə edə bilərsiniz, sadəsi də fərq etməz. Bu sizin damaq dadınızdan asılıdır. Daha sonra kəsmikli hissədə bizə əlavə olaraq 1 ədəd yumurta da lazımdır. 2 xörək qaşığı nişasta istifadə edəcəm. 1 xörək qaşığı ölçüsündə təxminən şəkər tozu. Burada da şəkər ölçüsünü çox bol etməyəcəm, yüngül sevdiyim üçün. Və vanil istifadə olunacaq burada. Vanil də əlavə edəcəyik ki, bu iki hissənin birləşməsi daha belə aromatlı olsun. Keçirik hazırlanmasına. Mən istəyirəm düyümümüzü unutmayaq. Yağ əriyib. Düyünün həqiqətən ətri möhtəşəmdir. Məncə artıq hazırdır. Çox gözləməyə də ehtiyac yoxdur. Biraz da dəmdə qaldı, kifayətdir. Çox düyünü də yumuşaldım. Ekstra bişirim. Ehtiyac yoxdur. Qazı söndürürəm. Və plovu birazca kənara qoyuram. Burada sakitcə 5 dəqiqə gözləsin bizi, daha sonra servis eləyəcəm. Belə ağzı bağlı, qapaqlı şəkildə olanda plovun elə bir ən sondakı o dadı daha qəşəng olur. Səbr edib 5 dəqiqə sonra servis edəcəm. O vaxta qədər mənə lazım olan ləvazimatlarım, mikser. Bu arada unutmayaq, sobamızı da 180 dərəcəlik öncədən qızdırdığımız soba lazım olacaq keksin bişməsi üçün. Ona görə keks, sobanı da işə salmağı unutmuruq. Mikser, deməli, keks qabı. Bütün bunları etməmiş mənə 100 qram kərə yağını əritmək lazımdır və bir müddət də gözləmək lazımdır ki, kərə yağı soyusun. Kərə yağı soyusun və burada 100 qramdan biraz artıq olar. Soyusun, ondan sonra keksə əlavə, keks xəmirinə qata bilək. Kərə yağı ərisin. Keks xəmiri üçün burada yumurta soyuq olsun, belə olsun, elə olsun, heç kaprizsiz bir keksdir, rahat. Yəni, rahat qarışdıracaqsınız, atacaqsınız, bişəcək. Yəni, çox nazından oynamaq lazımdır, belə ilə. O tipli kekslərdən deyil.
Tereyağı burada əriyənə qədər mən burada artıq birazca da istirahat eləmiş düyünü servis eləyim. Servis üçün bu boş qab daha qəşəngdir. Buraya əlavə edim. Bir kasayanın içinə əlavə edib o formada da servis edə bilərsiniz. Görüntü daha qəşəng olsun deyə. Məsələn, burada bir böyük bir kasa tapdım. Bunun içərisinə tereyağı da ərisin. Baxın necə dəndəndir. Yəni heç yapışma deyə bir şey yoxdur. Hətta diyetik bir yemək də deyə bilərəm buna. Bunu birazca əlimlə, qaşıqla restirəm ki, qabdan qəşəng sərqəli formada çıxsın. Yağın altını söndürüm, artıq əriyəcək öz dərəcəsində. Hətta bir ət qızartmısınız, toyuq əti. Onun belə yanına, düyünü belə formada hazırlasaz, çox bəyənəcəksiniz, əminəm. Məndə artıq adət olub, yemək hazırlayarkən boş qabına, yan yörəsinə fikir vermək, o qədər şəkil çəkirəm yemək şəkli. Yemək bişirərkən fokuslanıram, bunun şəkli necə çıxacaq. Belə. Hazırladıq. Sadə, səliqəli. Və üzərinə də göyərtisini səpim. Göyərti olmasa da olar, olsa da olar. Mən sadəcə göstərim. Yəni, bu bir növ sizin deyəcəksiniz ki, nə yaxşı dediniz. Yəni, durun bir yeməyin üstündə göyərti əlavə eləyim, göyərtili qəbul eləyim. Daha qəşəng olacaq. Hətta bişirilməmiş formada, çiğ formada daha sağlamdır. Belə formada hazırlaya bilərsiniz. Belə birinci reseptimizi uğurla tamamladıq. Düz vaxtında qəşəng, ikinci resepti də keçməmiş. Artıq bizim noxudlu, toyuqlu plovumuz hazırdır. Ətri həqiqətən möhtəşəmdir. Bu, düyünün növündən asılıdır. Burada içərisində olan noxud, toyuq, xüsusi aroma qatıb, belə deyim, plova. Həm də dənliyi qəşəngdir, çox yapışmayıb. İdealdır, yerində. Biraz soyusun, birazdan dadına baxacağım bunu. Keçirik kəsmikli, kakaolu keksimizin hazırlanmasına. 3-4 ədəd yumurta. Yumurta ölçüsü məndə balaca olduğu üçün 4 ədəd yumurta istifadə edəcəm. Ancaq yumurtanız böyükdürsə, 3 ədəd yumurta da kifayətdir. Bu keks üçün 3 yumurtanı, 3-4. Baxıram, 4 yumurta yaxşıdır. Hətta bu yumurtanın ölçüsü birazcık böyükdür. O bilər, kompensasiya edir. Ona görə 3 yumurta da istifadə edə bilərsiniz. Böyük qabda hazırlasaz, 4 yumurtalı edərsiniz. Məndə qab ölçüsü 22-24 cm-li ölçüdə olan belə borçam qablardan olacaq. Onu da hazırlayacağım. Və yumurta ilə şəkəri standart olaraq bütün reseplərdə olduğu kimi demək olar. Yaxşı-yaxşı köpük halına gələnə qədər qarışdırırıq. Bir stəkan ölçüsünü də götürüm. Və qaşıq. Kəsmək əgər şirindirsə, şəkər ölçüsünü bir tam stəkan edə bilərsiniz. Diyetik kəsmiklərdəndirsə, o zaman, daha doğrusu şirin kəsmiklərdəndirsə, o zaman şəkər ölçüsünü azalda bilərsiniz. Yəni, ümumiyyətlə fikir verin, reseplərdə iki hissəlidir. Bir hissədə şirniyyat, şəkəri çoxdur, banan var. Ona görə şəkəri iki qaşıqda azaldın, ideal bir şirniyyat alınacaq nəticədə. İndi bunları yaxşı-yaxşı qarışdırıram. İndi üzərinə 100 qram əridilmiş, soyumuş tereyağını yavaş-yavaş əlavə edib yenə qarışdırıram.
Bizdə keksli hissə üçün qaldı bir dənə unu, kakaonu və qabartma tozunu əlavə etmək. Mən burada baxıram vanil hansıdır. Bu vanildir, qabartma tozu. Çünki vanilli hissə bizdə kəsmikli hissədə olacaq. Ona görə qarışdırmayın, birdən çaşıb kəsmikli hissəyə qabartma tozu, buna isə vanil əlavə etsəz, keksiniz sönəcək, çiğ qalacaq içərisi. Ona görə diqqətli olmağınızda fayda var. Və mənə lazımdır 2 xörək qaşığı, 1 xörək qaşığı ölçüsündə kakao. Çox rəngin tünd olmasını istəyirsinizsə, kakaonu bol edə bilərsiniz. Məncə 2 xörək qaşığı kifayətdir. Hətta şirinlik də qatacaq əlavə. Və keçirik unlu hissəni əlavə etməyə. 1 stəkan yarım, 1 stəkan. Yəni tələsmirsiniz 1 stəkan yarımı tökməyə, 1 stəkan unu əlavə edirəm. Qabartma tozu ilə qarışdırıram. Daha sonra keksin vəziyyətinə görə o yarım stəkanı da əlavə etməyə qərar veririk. Biraz qarışdırdım, qabartmasını da əlavə etdim. Qorxuram, qarışdırarım. Belə, 1 stəkan və 1 xörək qaşığı un kifayətdir. Kərə yağlı olduğu üçün axışqan xəmir olmur, yüngül xəmir olur. Və keks qəlibini bişirmə kağızı yerləşdirə də bilərik, yerləşdirməyə də bilərik. Gəlin, yenə çox işimizi mürəkkəbləşdirməyək. Keks qəlibinə bişirmə kağızı əlavə edirəm ki, məsələn, istəyirsiniz çıxardım, boş qaba yerləşdirim, o zaman bu formada etsəniz keks yapışmaz bir kağızla. O zaman daha sərqəli olacaq keks. Xəmiri əlavə edirəm. Keçirəm, bu keks xəmiri bizi burada gözləyir. Keçirəm kəsmikli hissənin hazırlanmasına. Bunun üçün bizə blender lazımdır. Blenderla bir dərin qabda, blender qablarından da istifadə edə bilərsiniz. Məsələn, bu formada. Belə. Bununla kəsmikli hissəni hazırlayacaq. Mənə lazımdır burada 2 xörək qaşığı qarğıdalı nişastası, 1-2 xörək qaşığı şəkər tozu, 1 yumurta və kəsmik. Kəsmiyi əlavə edim. Burada 300 qramı əlavə edim, daha sonra vəziyyətə baxım. 300-400 qram, yenə də məndə keks qabı, ara qoydum, keks qabını unutdum burada. Balaca olduğu üçün çox da istəmirəm qalın edim. Düzdür, bişməsini nəzarət etmək olar, birazca temperaturu aşağı indirirsiniz, bişmə müddətini artırırsınız, rahat-rahat keks xəmiriniz bişəcək. Daha sonra üzərinə 2 xörək qaşığı, 1-2 çox olmasın, şəkər tozu əlavə edirik. Bir şəkər tozu, bir qaşıq kifayətdir. Çünki bizdə meyvəli kəsmikdir içərisində, hətta kişmişli kəsmikdir deyə bilərəm. İçərisində kişmişlər var, onlar da blend olunduğu üçün kəsmikli hissəyə onsuz da şirinliyi qatacaq. Və nişasta. Nişasta üçün qaşıq götürüm. 2
xörək qaşığı. Burada qarğıdal nişastası da olar, burada nişastası da olar, fərq etməz. Nişastı olsun. İndi bunları yaxşı-yaxşı blend edəcəyik. Əgər görsəz ki, çox qatıdır, birazca bir-iki qaşıq süd əlavə edirsiniz, yaxşı-yaxşı açırsınız, heç bir qorxusu yoxdur. Necə deyirlər, qəti qorxusu yoxdur. Südlə açacaqsınız, olacaq rahat, kəsmiklik isə. Məncə, ehtiyac olmayacaq bizdə, çünki yağlı biraz çox qatı olmayan bir kəsmikdir. Ona görə rahat-rahat hazırlayacaq. Qatı olduğu üçün mikseriniz əgər yaxşıdırsa, rahat-rahat açacaq. Çətin açsanız da qeyd elədiyim kimi, birazca süd əlavə edin, kəsmiyi yaxşı-yaxşı aça biləsiniz. Çox yaxsız kəsmiklər, quru kəsmiklər də olur. Məsələn, evdəki kəsmiyi elə dəyərləndirə bilərsiniz. Tam krem halına gələnə qədər açın, sadəcə quru olduğu üçün bu effekti ala bilməyəcəksiniz. Yumurta da əlavə etsəz, çünki hazırlamışım evdə, bilirəm. Ona görə birazca süd qatın, olsun qəşəng. Kəsmikli hissə. İndi mənə bir səliqəli formada bu keks xəmirini əlavə etmək üçün krem torbasını əlavə edəcəm və bununla keksin üzərinə yaxşı-yaxşı çarpaz formada və s. gəzdirəcəm kəsmikli hissə. Bu klok salafan formada olan krem qabları çox işə yarayır. Çox rahatdır hər şeydə. Harada görsəz alın, atın evə, hətta 100 dənə alın, atın. Çünki bir dəfəli istifadə üçündür. Rahat-rahat istifadə edə bilərsiniz. Keks qabını burada baxın, bu hissəni birazca çox kəsirəm, qalın kəsirəm, rahat çıxsın deyə. Qaşıqla əlavə etsəniz, burada bütöv düşəcək xəmirə. Ona görə daha görüntü də qəşəng olsun deyə krem torbası ilə hər tərəfinə yayılacaq şəkildə əlavə edirəm. Bax belə. Üst hissə kəsmikli. Alt hissə isə, bax belə, kremdir, daha doğrusu kakaolu bir xəmirdir. İndi mən bunu göndərirəm 180 dərəcəlik öncədən qızdırdığımız sobaya. Təxminən 20-25 dəqiqəyə hazır olacaq. O vaxta qədər isə mən buraları səliqəyə salım. Biz davam edək. Vaxt artıq tamamdır. Bizim kəsmikli kakaolu keksimiz də bişdi. Üzəri yaxşıca qızardı. Hətta biraz daha çox qızardı da deyə bilərəm. Belə, baxın. Kəsmikli hissə də qəşəng qızarıb. Keksi burada qabından çıxarım.
bir əlcək vasitəsilə tərs üzünə çevirib istəyirəm, hətta bu salfetlə də olar, əlimiz yanmasın. Bu bişirmə kağızını çıxardım, ilk istiliyi çıxsın keksin. Çox qəşəng bişib. Belə. Gördüyünüz kimi çox sadə, kəsmik sevərlər keksi bu formada hazırlaya bilər. Bizdə birazca üstü hətta daha çox qızardı deyə bilərəm. Siz daha az qızarda bilərsiniz. Mən istidi, bunu istəyirsiniz. İstəyirdim içərisini göstərmək üçün kəsim. Kiçik bir hissə kəsəcəm. Siz isti-isti keksi kəsməyin qəti surətdə. Belə. Qəşəng pişib içərisi, yumşaqdır. Kəsmikli hissə də qəşəngdir, üstə qalıb, xəmirə qarışmayıb. Üzərini isə baxın, bu formada niyə bir krem torbası ilə əlavə elədim. Üstündə görüntü daha qəşəng olur. Qaşıqla əlavə etdikdə çox ağırlıq olub, keksin içərisində çökə bilər kəsmikli hissə. Onu nəzər alaraq o formada etsəz, görüntü daha möhtəşəm olacaq. Üzərini isə pudra şəkəri də səpə bilərsiniz. Məncə ehtiyac yoxdur, çox şirinlik qatmayın. Ancaq görüntü olaraq daha da qəşəngləşsin deyirsinizsə, pudra şəkəri səpib süfrəyə verə bilərsiniz. Belə, bu qədər sadə, kəsmikli kakaolu keksimiz hazır oldu. Digər reseptimiz isə bugün hazırladığımız məşhur, belə deyim, fast food yeməklərdən tez hazırlanan götür, belə deyim, gəzintiyə çıxaraq yiyə biləcəyin, indi bizim yarmarkalarda da çox olan toyuqlu, noxudlu bir plov oldu. Bu formada hazırlasanız əminəm ki, sevəcəksiniz. Yağını bol sevənlər biraz yağını artıq edə bilər. Daha quru diyetik formada sevənlər belə birazca quru formada da hazırlaya bilər. Uşağınızın məktəbli çantasına, nahar fasiləsinizə hər zaman özünüzlə rahat şəkildə, soyuq şəkildə də nuş edib, bəyənib dadacağınız plovlardan biridir, əminliklə deyə bilərəm. Belə, bugünkü efirimizi yekunlaşdırdıq. Əminəm ki, maraqlı oldu. Mən şəxsən bişirdiyim yeməklərdən bugün də çox məmnun qaldım, nə yalan deyim. Və bizi, efirimizi qaçıranlar YouTube kanalımıza keçid edib tam efiri izləyə bilər oradan, İş Medianın YouTube kanalı. Məni isə digər reseptləri izləmək üçün mətbəx səhifəm Instagramdan, Zulia Altdan Xət Kitchen səhifəmdən də keçid edib oradan da izləyə bilərsiniz. Orada da reseptlər, bəzi reseptlər paylaşıram, hansı ki efirdə olmayıb və yeni reseptlər də burada da paylaşıram, fərqli formalarda. Əminəm ki, səhifəyə keçid etdikdən sonra sevərək izləyəcəyiniz Instagram səhifələrindən də biri olacaq. Belə, sabah sizi yenə eyni saatda dadlı naharda gözləyəcəm. Yenə dadlı söhbətlər eləyib bişirəcəyik. Yeni reseptlər paylaşacağım sizin üçün. Salamat qalın, sabaha qədər deyirəm. İnşallah, sağlıq olsun, sabah yenə burada bişirəcəyik.